Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda bugündən etibarən benzinin qiymətinə dəyişiklik edilib. Sokar Petroleum GSC-nin mətbuat katibi Üzeyir Həbibbəli Oxazı açıqlamasında bildirib ki, səhər saat 08:00 radələrindən bütün yanacaq doldurma məntəqələrində A95 premium markalı benzinin 1,45% az əyindən satışına başlanılıb. O əlavə edib ki, qiymət artımının əsas səbəbi məhsulun idxal dəyərinin də artmasıdır. A95 markalı benzin Azərbaycanda istehsal olunmur. Onu xaricdən idxal edirik. Məhsulun alış qiymətinin artması onun ölkəmizdə satış qiymətinin də 5 qəpik artmasına səbəb olub.